Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti, Respublikaçılar Partiyasının bu ilki prezident seçkilərdə real namizədi Donald Trump-a qarşı sui-qəsd təşkil olunub. Hadisə Pensilvaniya ştatının Butler şəhərində Trump-ın seçicilər qarşısında mitingi zamanı baş verib. Çıxışı başlayandan bir neçə dəqiqə sonra Donald Trump-a atəş açılıb. Trump qulağını tutaraq səhnədə aşağı çöküb. Daha sonra can güdənlərin müşayiəti ilə o səhnəni tərk edib. Tribunadan düşərkən onun qulağından yaralandığı aydın görünüb. Hadisə yerli kanallar vasitəsilə canlı yayımlanıb. Trump-a qarşı sui-qəsd zamanı miting iştirakçılarından biri ölüb, iki nəfər ağır yaralanıb. Bundan başqa atəş açan şəxs də polis tərəfindən zərərsizləşdirilib. Hadisədə qulağından yaralanan 76 yaşlı siyasətçi xəstəxanaya yerləşdirilib. Onun həyati təhlükəsinin olmadığı bildirilib. Trump daha sonra sosial şəbəkə hesabından paylaşım edərək vəziyyətinin yaxşı olduğunu bildirib. Stat: Birləşmiş Ştatların gizli xidmətinə və bütün hüquq mühafizə orqanlarına Pensilvaniya ştatının Butler dairəsində baş vermiş atəş açmaya tez reaksiya verdikləri üçün təşəkkür etmək istəyirəm. Ən əsası mitingdə həlak olan şəxsin ailəsinə başsağlığı verir, ağır yaralanan daha iki şəxsin tez zamanda sağlamlıqlarına qovuşmalarını arzulayıram. Belə bir hadisənin bizim ölkəmizdə baş verməsi inanılmazdır. Hazırda ölən nişançı haqqında heç nə məlum deyil. Güllə sağ qulağımın yuxarı hissəsini deşib. Dərhal nəyinsə səhv getdiyini anladım. Fit atəş səsi eşitdim və güllənin dərimi cırmasını hiss etdim. Ağır qanaxma başladı və ancaq sonra nə baş verdiyini anladım. Tanrı Amerikanı qorusun. Statın sonu. Hadisə şahidlərinin sözlərinə görə insidentdən bir neçə dəqiqə əvvəl miting yaxınlığındakı damda tüfəngli bir adam görünüb. Bildirilib ki, hadisədən dəqiqələr əvvəl əlində tüfəng olduğu açıq şəkildə görünən bir nəfər izdihamdan təxminən 15 metr aralıda olan kiçik binanın damına qalxaraq Trump-ı hədəfə alıb. Şahidlərdən biri həmin an vəziyyətin ciddiliyindən xəbərsiz olduğunu və silahlı şəxsin təhlükəsiz xidmət əməkdaşı olduğunu düşündüyünü deyib. Digər bir şahidin sözlərinə görə isə o, şübhəli şəxsi görən kimi dərhal nələrinsə yaxşı getmədiyindən şübhələnib və polisə həmin silahlı şəxsi işarə edib. Lakin səs-küy çox olduğundan istəyinə nail ola bilməyib və qısa müddət sonra bədbəxt hadisə baş verib. Hadisədən sonra bir sıra ölkə liderləri bəyanat yayaraq insidenti pisləyiblər. Prezident, həmçinin Trump-ın seçkilərdəki rəqibi Joe Biden də hadisəni pisləsə də bunu sui-qəsd cəhdi adlandırmağa tələsməyib. Siyasi zorakılığın qəbul edilməz olduğunu vurğulayan Biden, Trump-a bir neçə saat sonra zəng edəcəyini əlavə edib.